Azərbaycanla Türkmənistan arasında iqtisadi və humanitar sahələrdə əməkdaşlıq üzrə birgə hökumətlərarası komissiyanın 6-cı iclası keçirilib. Azərbaycan-Türkmənistan əlaqələrinin uğurla inkişafından danışan komissiyanın həmsədri İqtisadiyyat Naziri Mikayıl Cabbarov bildirib ki, yanvar-oktyabr aylarında ticarət dövriyyəsinin həcmi ötən ilin müvafiq dövrü ilə müqayisədə 6,5 dəfədən çox artıb. Bundan başqa, hər iki ölkənin enerji, nəqliyyat, tranzit və digər sahələr üzrə geniş potensiallı əlaqələrin inkişafı üçün əlverişli zəmin yaradılıb. Birgə hökumətlərarası komissiyanın həmsədri Türkmənistan Nazirlər Kabineti sədrinin müavini Batır Attayev tərəfdaşlığın yeni istiqamətlər üzrə inkişafı, işgüzar münasibətlərin genişlənməsi və birgə layihələrin icrası barədə fikirlərini bölüşüb. İclasda qarşılıqlı ticarət, enerji, nəqliyyat, kənd təsərrüfatı kimi sahələrdə tərəfdaşlığın inkişafı barədə də müzakirələr aparılıb. Sonda birgə hökumətlərarası komissiyanın 6-cı iclasının yekunlarına dair protokol imzalanıb.